Artıq Xocalı saat 12 idi, Ermənilər girmişdi Xocalıya. Aeroport əlbəttə ki, gecə. Onlar gecə, nə yerdi gecə? Onlar gündüzləri heçnə eləmirdi. Onlar hər gecə Xocalını atəşə tuturdular. O gecə saat 10-11 arası ilk atışma başladı və Xocalı cemaati o Qarqar -qar çayına girib və üzüm meşə yoluna girdilər. Oradansa Ağdama, Ağdama pənah gətirdilər. Ermənilərin, yəni Erməni döyüşçülərinin ən sıx bağlandığı yer əskerana düşdük. Bizim yerimizdə çox pis oldu. Bizi aparanlar da yerə gəlirdilər ki, hansı ki o da əskerana rayonu polis idarəsinin zirzəmsi idi. Kepize deyirlər də elə gətirdilər. Türmədə sadəcə türmə, dəmir qapılar, reşətlər. Belə çox qorxunc, iyrənc bir yer idi. Həm qorxurdum insan orda, mən orda iyrənirdim. İyrənirdim o divarların, koridorun divarlarının qanına baxanda. Orda hər oğul ölmüşdür. Orda o qanlar Xocalı balalarının qanı idi, Xocalı uşaqlarının qanı idi. Bizim uşaqları oland rəftarlını görəndə mən bu gün deyirəm ki, mənim əskərim erməni balasına silah çəkməz. Mənim əskərim erməni uşağını öldürməz. Erməni uşağına 44 günlü müharibədə mənim əskərim meyvə şirəsi verdi, yemək verdi, amma ermənlər onu eləmədi. Erməni mənim bu körpələrim, misal üçün Xocalının körpə uşaqları çörəyi görə ağlıyırdı vurdu belə yaxasından uşağı qaldırdı görə vururdu divara uşaq yıxılırdı yerə ağlayırdı bağırırdı erməni şəhid olan insanların bədərin soyursa o insan deyil mən indi bu günə bu gün biz xocalar araiqi necə bağışlayaq misal üçün araiq göstəriş verib Gəncədə dinc sakinlərə bomba atır atmağın əmrini verən araiqi biz necə bəsləyək biz necə bağışlayaq əskərən kepəzəsində kəsilən başlardı cəza Doğranan dillərdir cəza, doğranan qollardır cəza, kəsilən ayaqlardır cəza. Cəza budur. Cəzanı Ermənlilər bizə verir. Cəza bilirsiniz nədir? Arayxın gözlərini çıxardasan. O Gəncəyə atılan bombalar zamanı ki, o balaca uşaqlar ki, necə ölüb? Arayx elə ölməlidir cəza ilə, işgəncə ilə ölməlidir Arayx. Elə belə insan öldürmərlər. Yəni Arayxın ölümü nəyin ki, Arayx tutulan Ermənlərin ölümü elə belə olmamalıdı. Misal üçün götürək Vitali Balasanyanı. Vitali Balasanyan Kəltənkəliyə zəhər verən bilə ilə ilan idi. Vitali Balasanyan mənim indi qardaşım da əsir düşmüşdü məimlə. Ondan sual verirəm ki, Vitali gəlib sizi döyürdü. Mən görməmişəm axı Vitalinin insan döyməyini. Bilirsiniz niyə görməmişəm? Çünki qadınların içinə girmədi. O kişilərin içinə girib öldürürmüşdə, döyürmüşdə, işkəncə də vermiş, amma özünü bir mələk kimi aparırmış. Mən Sadəs mən bir şey deyəcəm. Mənim əsirdən buraxılmağım Allahverdi Bağirovun sayəsində mən buraxılmışam. Milli qəhrəmanımız, ağdamımızın qeyrətli Namıs oğlu Vitali Balasanya sadəcə mənə bir kağız yazdıranda görürdüm. Vitali Balasanyan oturub məndən bir söz bir söz soruşanda gətirdilər onun yanına. Mən Vitali-ni görmürdüm orada çox. Amma mənim Orda işkence görməyimin səbəbkar Vitalı olub. Vitalı öyrədirdi gedən o qızı döyün, incidir, nə edirsüz elyin. Amma öz iştirak edərəm. Özü iştirak edirdi kişilərin içinə. Mən tək qalırdım. Evet. Tək bir qadın qalmışdım axı orda. Vitali Balasanyanı mən kişilərin içində gedib o başda kəsib, insanda gülləyib, Karoydu Vitali Balasanyan idi, Mantemelxan idi. Bu üçü bir idi həmişə. O üçünün vəhşiliyinə oğlanlarımız görüb, mən də görmüşəm ha. Mən də görmüşəm.